Ne hüngürsen, kuş kimi. Adın nedir? Kemal. Kemal. Zahur? Zahur Kemal. Sen de Kemal. Oldu bir yerde Zahur Kemal. Yaman böyle bakırsan, böyle görmemiştin efirde. Hündür Zahur balaca boy deyirdi, yoksa hündür boyu efirde. Efirde necə görsənirəm? Qəşək. Qəşək görsənirəm. Gel görürüm Kemal. Kimin adıdır? Babanın adıdır Kemal. Babanın adı Kemal'dır. Kefin necədir? Yaxşı. Niyə yatmırsan? Yatıyam evdə. Yatmırsan, deyirsən Zahur əminin efirinə çıxmalıyam, hökmən. Nə var burada, ay Kemal? Burada Aha. Nahla yoxuyacam. Sən? Müğənnə olacaqsan ki?